üçüncü gündə Əhləbeytin yolu budur ki, fitnəyə getməmək, fitnə salmamaq, vəhdəti nizamlamaq. İçimizdə, daxilimizdə o qədər var ki, özün alim bilib özündən ətrafını hamısını uzaqlaşdırır. Mən varam, məndən başqası yoxdur. Bugünkü gündə nə qədər bizim aramızda fitnələr var, nə qədər fitnəyə düşürük biz. Aləmin mübahisəsi, nə bilim kimin mübahisəsi, durmadan bu işi görmək, bu kimə xeyirdir? Əhl-i Beytin yolu budur. İmam Həsən əleyhissalamın təklə almağının səbəbi nə idi? Düşmən daxili fitnəni saldı, bizim kimi avam şiələr də nə oldu? Hərə bir tərəfə çəkildi və nəhayət İmam Həsən əleyhissalam təklə aldı. Bugün özlərinə elm əhli deyənlər, bugün özlərinə alim deyən şəxslər əgər heç nə yox, vəhdəti pozurlarsa, vəhdəti nizamın parçalayırlarsa, daxili fitnə yaradırlarsa, bilsinlər ki, onların alimliyi Quranda cümə surəsində var. Ulaqlar, kitablarla yüklənmiş ulaqlardan fərqi yoxdur onların. Çünki onlar fitnə salırlar. Çünki onlar daxili arada ara qızışdırırlar. Sosial şəbəkələrdə belə fərqi yoxdur, har olur olsun. Şiənin vəzifəsi bugün budur ki, bizim vəzifəmiz bugün budur ki, biz daxili nizamı qoruyaq. Və Allahsa deyirsə ki, özünüzdən çıxın, təkəbbürlüyü qoyun qırağa, vəzifə budur ki, təkəbbürlüyü qırağa qoyulsun. Mən bir nəfərlə vəhdət istədim də, istəmədim də, Allaha xatır o vəhdəti nizamlamalıyam. Mən bunu bəyənirəm, bu alimi bəyənirəm, onu bəyənmirəm, o yaxşıdır, bu pisdir. Bu fikirdə olan insanlar hələ İslamın i hərfindən xəbərləri yoxdur. Böyük-böyük kitablar oxumağına baxma. Qalın-qalın cild-cild kitablar oxumağına baxma. Bir insan Qur'an-ı Kerimin vəhdət ayəsini əməl eləmişsə, öz məzhəbimizin içində onun kitab oxumağına baxma, onun başını nə qoymağına baxma. Çünki bu insan Allahın istədiyi Və təsəmu bi havlillah, Allahın ipindən möhkəm yapışın. Və la təfərrəqu cəmiyyənə və firqələrə də bölünməyin. Bunu əgər insan daxildə parçalanma yaradırlarsa, necə İmam Həsən əleyhissalam tək qalmışdısa, bugün də İmam Zaman ağanın məzlumiyyəti, qəribçiliyi ondadır ki, biz şiələr bir ortaq nöqtəyə gələ bilmirik. Biz şiələr vahid bir sistem ətrafında, Quran ətrafında, Əhl-i Beyt ətrafında toplana bilmirik. Bizim problemimiz bundadır. Ramazan ayı nədir? Vəhdət aydır. İftar süfrəsi nə üçündür? Vəhdət iftar süfrəsi. Bizim hamımızı bir süfrəyə cəmləyir. Allah da nə istəyir bizdən? Cəmlənin bir süfrəyə. Hansı süfrə? Quranın süfrəsinə, Əhl-i Beytin süfrəsinə. Allahın bizdən istədiyi budur. Allah bizdən bunu istəyir ki, cəmlənin və firqələrə bölünməyin. Hədis var Peyğəmbərdən. Bunu təfriqə salmaq, fitnə salmaq nədir? Quran deyir ki, qətildən betərdir. Üzr istəyirəm, zinə eləməkdən betərdir. O dəstə ki, fitnə salır. O dəstə ki, artıda müsəlmanları bir-birinə düşürdür. Bizim kifayət qədər düşmənimiz var. Bizim kifayət qədər bu yükün düşmənimiz var. Bizim bir-birində düşmən olmağımız elə düşmənin dəyirmanına sökmək deməkdir. Bu barədə düşünmək lazımdır. İmam, mömin odur ki, ancaq namaz qılsın. Mömin odur ki, ibadətlə yanaşı Allahın dediyini əməl eləsin. Mən yaxşıyam, məndən başqa hamısı pisdir. Belə düşünürsənsə, bu fikirdəsənsə, bizim cəmiyyət yaxşıdır, bizdən başqa hamı pisdir, betərdir, istər şey olsun, deyir şey, bu düşüncəyə sahibsənsə, hələ sənin təqvadan xəbərin yoxdur, təqva nə deməkdir? Quranın məhfumundan xəbərin yoxdur. Bizə bugün bu lazımdır, bizə bugün vəhdət lazımdır, parçalanma yox. Və vəhdəti bizə yaradan kimlərdir? Bizim alimlərimiz. Allahın ipi kimdir? Alimlərimizdir. Onların dalınca gedmək, onların dediyinə əməl eləmək. Bizim özümüzə qalsa bəlli məsələdir. Bizim özümüzün fikri budur. Birimiz deyir, moizə iftardan əvvəl olsun, birimiz deyir, sonra olsun, birimiz filan belə. Yəni, bizim fikirlərimiz göz qabağındadır. Biz beləyik. Və Allahın neyməti nədir? Kimdir bizim üçün alimlərimiz? Və fitnə zamanı nə eləməliyik? Onlara müraciət eləməliyik. Onlar da nə deyir? Vəhdəti qoruyub saxlayın. Vəhdətdən yapışın. Vəhdət olsun aramızda. Parçalanma yox, təfriqə yox, fitnə yox. Bu hamısı kimin? Düşmənin ən böyük istəyi elə budur. Aramızda bizi birimizə qırdırsın və nə eləsin? Gəlsin elə hamımızı bir dəfəni yaparsın. Necə ki, eləyirlər. İraqda, Fələstində, başqa ölkələrdə bizi əgər
bu vəziyyət salıblarsa səbəb budur ki, bizi bir-birimizə düşürdürlər. Və Əhl-i-Beytin yolun gedən şəxslərin işi bu olar ki, necə imam, biz bugün deyirik ki, biz İmam Zaman şiəsi. İmam Zaman şiəsinin əsas işi budur ki, İmam Həsəni tək qoyanlar, İmam Əlini tək qoyanlar, İmam Hüseyni tək qoyanlar bugün o xüsusiyyətdə kufəlilər kimi olmayaq biz. Kufə təfəkkür tərzidir. Kufə bir məkandır. Hədisdə də kufə təfəkkür tərzidir. Yəni, hər yanda kufəlilər var. Hər yerdə var bu kufəlilər. Və onların əsas işi neydi? Təfriqə salmaq, ayrı seçkilik salmaq, dağıtmaq. Bugünün and olsun Allaha. Əgər içimizdə alimlər çıxıb ortaya fitnə salırlarsa, içimizdə elm əhli deyənlər çıxıb ortaya fitnə salırlarsa, o demək deyil ki, alimdir, mən ona qulaq asmalıyam. Bizim vəzifəmiz Quran və Əhl-i-Beyti qulaq asmaqdır. Mən heç kimə durub alimin danıcı təhqir danışıram, alimin danıcı artıq söz deyirəm. Bu nədir? Böyük-böyük müştəhidlərin dalınca bu kimin xüsusiyyətidir? Bu özünü bəyənməkdir. Bu, İslamın dinin göstərişidir və iftar vaxtıdır. Hədisdə var ki, bu vaxtı dualar rədd olunmaz, qəbul olunlar. Allah and verən bu ayın hürmətinə, Allah bu Ramazanı İmam Zamansız sonuncu Ramazan qərar versin inşallah. Allah and verir, izzəti canlı Allah bizim bir-birimizə vəhdətimizi baqi eləsin inşallah. Allah and verir, izzəti canlı Allah bizim zindanda olan əziz qardaşlarımızın qapısını tezindən açsın inşallah. Allah bizim alimlərimizi hifz eləsin inşallah. Allah and verir, izzəti canlı Allah bizi bir-birimizə mehriban eləsin inşallah. Allah bu ayda tutulan bütün ibadətləri, orucları, dualara qəbul verər versin inşallah. Allah and verir, izzəti canlı Allah bizi dünyada Əhl-i Beytin ziyarətindən, qiyamətdə şəfaətindən uzaq salmasın inşallah. Allah and verir, izzəti canlı Allah bizim bildiyimiz, bilmədiyimiz bütün günahlarımız bu ayın hürmətinə bağışlasın inşallah. Allah and verir, izzəti canlı Allah bizim dünyadan gedmiş valideynlərimizə rəhmət qalanlara haqqa hidayət eləsin inşallah. Allah and verir, izzəti canlı İslamın, Quranın, dinin düşmənlərin Allah bu ayın hürmətinə, Allah Əhl-i Beytin hürmətində tezini zəlil məhvi nabid eləsin inşallah. Allah bizi həqiqi Quran əhlindən qərar versin inşallah. Allah bizi həqiqi namaz əhlindən, həqiqi oruc əhlindən qərar versin inşallah. Allah bizi həqiqi Allaha bəndələrdən olmaqları nəsib eləsin inşallah. Dualarımızın, ibadətlərimizin qəbulu üçün, bütün iftar süfrələrin qəbulu üçün, günahlarımızın bağışlanmağı üçün Peyğəmbər və Ali Peyğəmbərə salavat. Allahümme salli ala Muhammed.